Salamlayıram sizləri, mən şəhətçiniz Heydər Hüseynli. Zəfər Liqasında yenidən hər birinizi xoş gördük və növbəti qarşı durma Black Wolf United Basar Keçər Gənclərini komandasına qarşı durmasını izləyəcəyik. Nəzərinizə çatdırım ki, göylü qaralı formada Basar Keçər Gəncləri, ağlı qaralı formada isə Black Wolf United komandası meydanda mübarizə aparacaq artıq. Basar Keçər Gəncləri komandası topladır. Ayxan sol cinahda. Gətir dəyişdir. Sağ ayağına çəkir, zərbə indirir Küpür. Murad ayaq sayıqlığını itirmir. İlk təhlükəli zərbə gəldi artıq Basar Keçər Gəncləri komandasından. Forma dəyişiklikləri oldu. Artıq narıncılı qaralı formada olmuş oldu Black Wolf United komandası. Bu qarşılayır və Samir Sultanovun zərbəsinə blok gəlir. Gün zərbəsi təyin olunur. Samir, ötürmə Ayxan. Çəkir sağ ayağına, zərbəsi və gol! Hesab açılır erkən dəqiqələrdə. Ayxan ilk zərbəsində çərçivəyə düşə bilsə də qola nail ola bilməmişdi, amma ikinci zərbəsində topu torla qovuşdurur. Basar Keçər Gəncləri 1, Black Wolf United 0. Alt Basar Keçər. Sol cana doğru İsmail. Diagonal gözlər ötürmə Samir. İti bucağına zərbə indirmək cəhdi, lakin blok gəlir bu zərbəsinə Samir Əmirovun. Özkan. Tavanla ötürmə Ayxan. Onun ötürməsi keçmir. Kapitan Bəhlul. Sol cana Ağa. Riskli, lakin yerinamlı hərəkətlər Ağadan. Alt Black Wolf. Şahbaz. Geriyə doğru Özkan. Sol cinahda Ağa. Yenə Şahbaz oynayır. Bəhlul. Evet, götürməsi Ağa. Birbaşa qapıya zərbə indirir Küpür. Sal hər şeyə nəzarət edirdi. Riskə getmir, topu oyundan kənarlaşdırır. Samir Əmirov. Out Black Wolf United. Nicat. Türmə Ağa. Özkan yenidə Ağa ilə oynayır. Türməsi keçmir Ağanın. Ayxan. Geridə İsmail'la. Ramin, yenidən İsmail. İçəriyə doğru ötürmə, Samir Əmirov və gol! Tabanla fərqlənməyə bacarır. Kapitan yenə iş başına keçir. Komandasının onun nömrəsi olduğuna dəfələrlə sübut etmiş bir oyuncudur Samir Əmirov. Birbaşa mərkəzdən zərbə indirir Şahbaz, lakin zəif olur zərbəsi. Ayxan. Top özündə saxlayır, məcburən geriyə çəkilir Ramin. Sol cinahda İsmail. Yenə Ramin. Riskli. Kobud səhv. Bu səhv az qalsın qolla nəticələnəcəkdi, lakin bəxti gətirir Basar Keçər Gənclərinin. Geridən müdaxilə var deyir hakim. Özkana qarşı kobudluq.
Özkanın zərbəsi. O Şahbazın zərbəsi idi bu. Rəqibə toxunuş var. Gün zərbəsi təyin olunur. Samir Əmirov. Solcuna İsmail. Yenidən Əmirov. Sol ayağı ilə zərbə endirir. Kiper Murad yerindədir. Türmək gəlir. Əmirovun daha bir zərbəsi qeyri-dəqiqdir. Top atəşinə tutublar. Black Wolf United komandasına hələ ki oyunun ilk dəqiqələrində. Hesabda da 2 top oyuna keçiblər. Şahbaz rəqibdən topu alır, zərbə endirir qapı direği. Bu direği mane olur hesab fərqinin azalmasına. Və Özkan topu meydandan kənarlaşdırır, out basar keçər. Məsəl Samir. Keçmədə ötürmə. Özkan Bəhlul oynuyor. Keçə bilmədi rəqibini. Rami. Yine İsmail. Sağ sınata Samir Sultanov boş durub və onu görməyə bacar. Samir pauz edir, başını qalır ötürməsi Əmirov istiqamətinə, lakin Özkana qarşı kobud oynayır burada kapitan Samir Əmirov. Standart vəziyyət təyin olunur. Black Wolf United komandasının lehinə. Özkan topun gerisindədir. Bəhlul. Sol zanatda Nicat. Şahbaz. Topla sərəsi rəftər etməyi sevən oyunculardandır və gol. Hesab fərqini azaldı. Şahbaz nəhayət ki istədiyinə nail olur. 2-1. İlk cəhdində zərbəsi qapı dirəyinə tuş gəlmişdi. İkinci cəhdində uğurlu olur. Samir Əmirova qarşı kifayət qədər əlverişli nöqtədən qayda pozulur. Və məhz elə özü qüvvətli zərbələrə malikdir. Topun gerisinə keçir. Həmçinin də Samir Sultanov var yanında. 2 nəfərdən ibarət canlı set hazırdır. Yaxınlaşır ötürmə. Samir Sultanovun zərbəsi yaxın küncü bağlamışdı qapçı artıq. Lakin topu saxlaya bilmədi meydanda. Ötürmə uğursuz. Ayxan. Geriyə doğru Sultanov. Ötürməsi ünvansızdır. Özkan inamlı oynayır bu epizodda. Uzun Ziyaganla ötürmə. Bəhlul. Bəhlul. Gözəl hərəkətlər ötürmə Ağanın zərbəsinə blok gəlir Samir Sultanovdan. O sağ sınaqda Özkan. Qüvvətli zərbələrə malikdir, zərbə indirir, lakin yerdə qalmır bu dəfə zərbəsi. Kimə? Təxmini danışma da. Rami. Samir. Top itirirlər. Samir Sultanovdan top meydanı tərk edir. Out Black Wolf. Onun ötürməsi Şahbaz topu ram edə bilmədi. Kiper Vüsal topladır. Ötürmə Əmirova sol cinatda İsmail və Oman deyir hakim oyunu epizoddur. Ağa ötürməsi Şahbaz. Zərbəsi və gol!
ikinci komandasının ikinci qoluna imza atır Şahbaz. Hiləkərcəsinə zərb endirir. Uzaq küncə yerdə fərqlənməyi bacarır. Dubl edir. Tarazlıq bərpa olunur. 2-2. Pressing tətbiq edir. Şahbazın zərbəsi daha bir gol. 1 dəqiqə 2 gol vurur. Qızılağlar iş başındadır. Xətçilikini imza atır. Hər dəqiqəyə demək olar ki, bir gol düşür. 3-4 dəqiqəyə işi əllə edir. Comeback edirlər Black Wolf United komandası. Və kobudluq var, bəli. Sarı vərəqə ilə də cəzalandırılır Nicat. Yaxşı, bu cərmə meydançasının içərisində olmadı. Yoxsa penalti qərarı gələrdi. Ayxan topun gerisindədir. Standart vəziyyəti yerinə yetirəcək. Yəqin ki, ev tapşırığı ilə olacaq. İçəriyə doğru ötürmə. Lakin bir qədər yüksəkdən alınır bu ötürməsi. Bəhlul. Ötürmə, Şahbaz. Keçmir ötürməsi. Ayxan. Geriyə doğru. Ramin. Kobud səhv. Lakin bəxti gətirir bu dəfə. Müdafiə xəttində bugün basar keçər gəncləri kobud səhvlərə çox yol verirlər. Artıq maç başlayar, başlamaz artıq 2-3 dəfə kobud səhvə yol verirlər. Hələ ki, bəxtləri gətirir Samir Əmirovun zərbəsi və bu dirək. Aynı olur bu yola. Diaqonal gözür ötürmə və onun zərbəsi yaxın küncə lakin alınmadı bu cəhdi. Geriyə doğru. Bir anda özlərinə gəldilər Black Wolf United komandası. Tempo artırıb hesabda önə keçməyə bacardılar. Hələ masa ilk hissədə heç nə demək olmaz. Diaqonal ötürmə və əslində yaxşı düşüncə idi. Bir pauza edib onun üstünə yola salıb zərbə indirməyə almadı bu cəhdi. Ayxan ötürmə İsmail. İçəriyə doğru ötürmə Əmirovun zərbəsi və gol! Tarazlıq bərpa olunur. 3-3. Kapitan yenə adına tablo yaptırır. Bir daha kapitan gəmisini işə salır Samir Əmirov. Özünün ikinci komandasının üçüncü qoluna imza atır. Tarazlıq bərpa olunur maçda. Ayxan yan xətdən topu oyuna daxil edir. Samir Sultanov geriyə doğru İsmail. Samir Əmirovu gözəl görür İsmail. Daha bir ötürmə lakin. O iki nəfər arasına sıyrıla bilmir. Samir Əmirov topu komandasında saxlayır. Geriyə doğru Ayxan. Yumansız bir ötürmə. Qaydalar çərçivəsində rəqimdə top alır, həmçinin də Bəhlulda. Gözəl hərəkətlər Bəhluldan. Türmə Şahbazın zərbəsi. Ayxandan top meydanı tərk edir. Gün zərbəsi təyin olunur Black Wolf United komandasının lehinə. Şahbaz 3 golun müəllifi topun gerisindədir. Daha bir gün zərbəsi. Kapitan davanlı ötürməsi. Ramindən top meydanı tərk edir. Out Black Wolf. Özkan. Türmə keçmir. Ramin. Sağ cinatdan irəliyir. Türmə Samir Sultanov. Samir ilə göz zərbəsi və gol! Tarazlığı pozur. 4-3. Samir Sultanov. Süper
Kiperin qabağına müdafiəsi kəsirdi, görə bilmirdi və bu fürsətdən yararlanır. Hiləgərcəsinə zərbə indirir Samir Sultanov. Nəfəs kəsici bir maç gedir. Samir Sultanovun ifasında bir gol izlədik. Sıralı şəkildə komandalar hesabda önə keçirlər və Ağanın zərbəsi qapı dirəyinə tuş gəlir. Artıq bugün Blackpool United komandasının 2 zərbəsi qapı dirəyinə tuş gəlir. Hələ ki bəxti gətirir basar keçər gənclərin, amma hesabda da öndədirlər buna rəğmən. Bir növ vurmayana vurarlar misalı işə düşür bura. Və qaydalar çərçivəsində top almağı bacarır və kobuddur. Standart vəziyyəti yerinə yetirəcək Ramin. Ötürməsi Ayxan birbaşa qapı zərbə indirir. Lakin qeyriləyə qalmır. Solcuna Ağa. Özkan. Geriyə doğru Bəhlul. Yine Özkan. Bir qədər də geriyə çəkirlər Nicat. Özkan'dan riskli lakin inamlı hərəkətlər. Sıyrıla bilmir, 2 nəfərin arasında hücum şansı. Topu önə atır, özü geridə qaldı. Məcburi şəkildə saxladılar onu. İsmail'i. Özkan'la birbaşa zərbə, lakin kiper ayaq sayılır. İsmail'dan gözəl hərəkətlər. Rəliyir sol cinahdan. Out basar keçər. Bəhlul. Nicata qarşı kobudluq var. Bildirir oyunun baş hakimi Süleyman Ağayev. Sol cinahda Özkan. Türmə qeyrdəyidir. İsmail. Samir Əmiroğlu oynayır. Samir özündə topu saxlayır, hətta ötürməlidir. Amin yenidən Əmirov. Pressing tətbiq edirlər. Bu pressing öz bəhrəsini verir Ağa. Sağ cinahda irəliyir ötürmə. Bəhlulun zərbəsi gol! 4-4. Tarazlıq yenidən bərpunur. O vurur, bu vurur. En sonunda yenə də tarazlıq bərpunur. Nəfəs kəsici bir maç gedir hal-hazırda. Hesab 4-4'dür. Blackpool United komandasının kapitanı rəqib komandanın kapitanına cavabını verir. Artıq hər ikisinin gəmiləri yanbayandır. Eyni sürətlə irəliləyirlər. Sabitçi də yaqalır. Verir. Ramin yenidən Əmirovla divar pası, lakin alınmadı bu cəhdləri. Şahbaz. Eləyir içəriyə doğru ötürmə və avtogol. Şahbaz özü fərqlənməsə belə bu golda payı böyükdür. Pressing tətbiq etdi. Aldılar topu, qazandılar. Altta qazandılar. Ötürmə edir və avtogol. Və Nicat son anda komanda yoldaşının da adına çatır. Tarazlıq pozulur maçda 5-4. Blackpool United komandası önə keçir. Samir Sultanov da bu cəhətdə atır.
Rəqibinə bəlkə toxunar, avtoqol olar. Amma alınmadı. Bir ötürmə və Nicat tərkən soğuşturur. Az qalmışdı. Gəlsin o. Samir Əmirov saxlamadan zərbə indirir. Dəf edirlər bu zərbəni. Ayxanın zərbəsi. Oy. Az qalmışdı. Az qalmışdı avtoqola. Çox az qalmışdı. Özkan ikinci qapçı qismində komandasını da qoldan xilas etmiş olur epizodda. Ağa yan xəttdən top meydana daxil edir. Cümə Şahbaz. Oyunun demək olar sözsüz qəhrəmanlarındandır Şahbaz hal-hazırda. Və üstünlük prinsipinə əməl olur və Samir Sultanov. O da tarazlıdır. Bərpa edir. Özünün ikinci komandasına 5-ci qoluna imza atır Samir Sultanov. 5-5. Həmin o bol qollu maç artıq gəldi. Oyunun ilk hissəsində 10 qol var və beləliklə hesab 5-5. İlk hissə yekunlaşır və birinci hissədə sizinlə mən idim şəxsiniz Heydər Hüseyn, ikinci hissədə görüşmək ümidi ilə hələlik deyirəm.